Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ötən gün Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyeva ilə müğənni bəstəkar Emin Ağalarovun əkizləri Əli ilə Mikailin doğum günü olub. Baku Veys xəbər verir ki, bu barədə Leyla Əliyeva Instagram hesabında bildirib. O paylaşıma Əli və Mikanı təbrik edirəm. Belə oğullara görə Rəbbimə şükür edirəm. Allah bütün övladlara can sağlığı versin. Hamınıza təşəkkür edirəm. Sözlərini də əlavə edərək, övladlarının yeni yaşı münasibətilə təbrik edib. Emin Ağalarov da bu haqda şəxsi Instagramda paylaşım edib. O, əkiz övladları ilə arxiv fotolarını paylaşıb. Xalq artisti şəkillərə ad günü mübarək Əli və Mika. Çox xoşbəxt olun və həmişə yanınızdayam. Leyla, oğullarımız üçün sənə təşəkkür edirəm. Sözlərini əlavə edərək övladlarına xoş sözlərini bildirib. Xatırladaq ki, Əli və Mikail Ağalarov 2008-ci ildə dekabrın 1-də Amerika Birləşmiş Ştatlarında dünyaya göz açıblar. Ad günündən görüntüləri təqdim edirik.